Azərbaycan Yazıçılar Birliyinin üzvü şair Əziz Musa vəfat edib. Bu barədə Azərbaycan Yazıçılar Birliyinin mətbuat xidmətinin rəhbəri Xəyal Rıza məlumat verib. Əziz Musa 1951-ci ildə Cəbrayıl rayonunda anadan olub. 1968-1972-ci illərdə Gəncə Dövlət Pedagoji Universitetinin Filologiya Fakültəsini fərqlənmə diplomu ilə bitirib. 1972-ci ildə dövrü mətbuatda Əziz Musa imzası ilə çıxış edib. İlham Çeşməsi qəzetinin təsisçisi və baş redaktoru, Qarabağ müharibəsi veteranı olub.